Aleksandr Düma, Qafqaz Səfəri, Bakı, İxtisarla. Səhər açılar-açılmaz yuxudan oyanıb ətrafa nəzər saldıq. Nə azərbaycanlılar, nə də onların dəvələri vardı. Lələ köçüb, yurdu qalmışdı. Çöldə dəniz kimi bomboş idi. Gəmsiz dəniz nə dənizdi? Mən bundan ağır, bundan kədərli heç nə təsəvvürümə gətirə bilmirəm. Biz hələ durmamış atları hazırlamışdılar. Bircə onları faytonlara qoşub, yola düşmək qalırdı. Ətrafı bürümüş ağımtıl duman çox yaxşı hava olacağına xəbər verirdi. Dumanın arasından bərk qaçdıqlarından sanki ayaqları yerə toxunmayan dağ keçiləri görünürdü. O qədər ürkək, o qədər qorxaq idilər ki, biraz yaxınlaşıb bircəciyini də vura bilmədim. Dağların güneyi çəhrayı, quzeyi isə bənövşəyi rəngə çalırdı. Qəribə bir mənzərə ilə qarşılaşmışdıq. Bir yanda qızıl kimi parıldayan qum səhrası, o yandan mavi Xəzər. Biz Bakıya qədər bu mavi dənizi, gəliş-gedişi az olan, unudulmuş, itirilmiş, insanlara az bəlli olan, ünvanına çox böhtanlar yağdırılan yazıq və məsum Xəzəri bir daha görməyəcəkdik. Əslində isə Abşeron yarımadasının elə bir nöqtəsinə çatmışdıq ki, Qızılburundan bura qədər yol Xəzər dənizinin sahili boyu uzanıb gedirdi. Buradan yol gözlənilmədən sağa burulub, çöllüyə sarı irəliləyir və sanki nizə sahilli yarımadanı dənizdən asılı qoyurdu. 5-6 kilometr hamar yoldan sonra enişlər, yoxuşlar gəlirdi. Hiss olunurdu ki, Qafqaz sıra dağlarının son aşırımlarını arxada qoyuruq. Bizim Burqund yaylasına bənzəyən bu yerlərdə yol boyu kiçik kəndlər vardı. Evlərin bacalarından tüstü çıxır, çənəkdə sürülər otlayırdı. Arpa, buğda cücərib qalxmışdı. Orada-burada boz dağların döşünə elə bil qeyri-bərabər biçimdə xalalar döşənmişdi. Hər halda bu mədəniyyət idi. Əkin biçin, qorxusuz otlayan sürülər, evlər, sakitlik insanların dinç həyat sürdüyünə dəlalət edirdi. Dərindən nəfəs aldım. Neçə vaxt idi ki, mədəniyyət barədə heç bir söz eşitməmişdim. Özümü rahat hiss elədim. Görəsən, yolun mənzərəli və təhlükəli hissəsi bir dəfəli arxada mı qaldı? Bəli, deyə Azərbaycanlı bələdçimiz cavab verdi. Lakin Qafqaz dağlarının o bir ətəyində biz gözəl mənzərələr və təhlükə məfhumlarının ikili xarakter daşıdığını duyub razı qaldıq. Təhlükə, qorxu yolçunun qəribə bir yol yoldaşıdır. Əvvəlcə adam çəkinir, çalışır ki, qorxu ilə üz-üzə gəlməsin. Sonra ona alışır və nəhayət onun yaxında olmasını arzulayır. Bu elə bir təsir edici qüvvəyə malikdir ki, yaxında olanda insan hər şeyin qiymətini, dəyərini ikili duyur. Təhlükənin olmasına adam sevinir, o sovuşanda təəccüblənir. Hətta yolunu dəyişib təhlükəli, qorxulu yolla getmək istəyir. Yol elə bayaqdan gəldiyimiz kimi davam eləyirdi. Enişlər, yoxuşlar. Birdən qarşımıza əvvəlkindən daha dik və çətin bir yoxuş çıxdı. Yoxuşda atların işini asanlaşdırmaq üçün yox, Bakını bizdən gizləyən bu axırıncı təpənin başına tez çatmaq üçün faytonlardan yerə tullandıq. Yoxuşun lap başına çatanda uzaqda Xəzər dənizini gördük. Bizimlə dəniz arasında bəzi yerləri çökəkliklərdə gizlənən Bakı şəhəri yerləşirdi. Lakin tezliklə bütün Bakı gözəlliyi ilə gözümüz önünə gəldi. Elə bir şəhərə göydən düşmüşdük. İlk baxışdan adama elə gəlirdi ki, Bakı iki hissədən ibarətdir. Ağ şəhər və qara şəhər. Bakı Rusiyanın tərkibinə daxil olandan sonra şəhər ətrafında meydana gələn tikililər Ağ şəhəri təşkil edir. Qara şəhər isə şəhərin qədim hissəsidir. Bu şəhərdə Dərbənd kimi divarlarla əhatə olunmuşdu. Dərbənd qalasının divarları qədər gözəl və mənzərəli olmasalar da, bu divarların özünə məxsus xüsusiyyətləri var. Aydın məsələdir ki, bu divarlar artilleriyadan deyil, soyuq silahdan müdafiə olunmaq üçün ucaldılmışdı. Şəhərin mərkəzindəki nəzəri Xan sarayı cəlb edirdi. Buradan qədim məscidin əyilmiş minarəsini və ayağını Xəzərin suları yuyan Qız qalasını da görmək olur. Bakıya daxil olmaq, orta əsrlərin alınmaz qalalarından birinə girmək təsiri bağışlayır. Divarları üç qat olan qalanın qapları o qədər dardı ki, üç at qoşulmuş arabanı qapıdan keçirmək üçün yan atı açmalı olduq. Şəhərin şimal qapıları yanında böyük bazar, şərq mimarlıq üslubundan daha çox qərb mimarlıq üslubuna yaxın, daha doğrusu Avropa sayığı tikilmiş binalar və sağ tərəfdə Xristiyan kilsəsi vardı. Bizi birbaşa Piqulevskinin iqamətgahına apardılar. O qapının ağzında bizi salamladı, lakin evə dəvət edə bilmədi. Çünki evində iki azərbaycanlı qadın qonağı vardı. Müsəlman dini qadınların yad kişilərin yanında üzü açıq oturub söhbət etməsinə yol vermir. Bu yandan da bizə uzun səfərdən sonra yuyunub rahatlanmaq vacib idi.
bizi öz adamlarından biri ilə yaşayacağımız Avropa klubuna yola salan Piqulevski, yuyunub rahatlandıqdan sonra onunla nahar etməyimizi xahiş elədi. Xristian kilsəsinin yanında şəhərin ən mənzərəli yerlərinin birində yerləşən bu klubun salon və otaqlarını mənim sərəncamıma vermişdilər. Göstərilən qonaqpərvərlik üçün söz tapa bilmirəm. Bircə onu deyə bilərəm ki, bütün yol boyu bizə göstərilən qonaqpərvərlik gözlədiyimizdən də üstün idi. Yuyunub rahatlanmaq üçün Piqulevskinin bizə çox vaxt verməsinə ürəkdən sevinirdik. Lakin yenicə yuyunmuşduq ki, Piqulevski özü iki faytonla arxamızca gəldi. Azərbaycanlı xanımlar öz milli və dini qanunlarını pozaraq mütləq məni görmək istəyirdilər. Biz hazırlaşana qədər Piqulevski gözlədi. O gözəl adam idi. Onun haqqında bir neçə kəlmə deməyə dəyər. O, Bakının həm bələdiyyə, həm polis rəisi, həm də hakim idi. Bu ucaboy, enli kürək adamın 40 yaşı olardı. Əynində rus forması, başında Azərbaycanlı papağı vardı. Xəz papağını gözlərinin üstünə elə basmışdı ki, alışıb yanan və gülümsəyən gözlərini güclə görmək olurdu. Gözlərindən səmimili yoxunurdu. Dolu sifəti, mirvari kimi ağ dişləri, gözəl dodaqları gözləri ilə tamamilə həm ahəng idi. Fransızca bir kəlmə də bilmirdi. Rusça isə elə aydın, elə ifadəli danışırdı ki, nə demək istədiyini tamamilə başa düşürdük. Onun sifətindən xoşbəxtlik yağırdı. Elə bil, Babil qülləsinin dağıldığı gündən bugünə qədər alimlərin yaratmaq arzusunda olduğu beynəlxalq əlifbanın ilk hərflərini bu xoşbəxt adam kəşf etmişdi. Faytonlara əyləşib, Piqulevskinin iqamətgahına getdik. Mən onun üz-gözündəki sevinci indi anladım. Onun 16 yaşında gül kimi zərif və gözəl qızı, 32-34 yaşında anadan çox öz qızının bacısına oxşayan çox cazibədar bir qadın əlimizi sıxaraq bizi salamladı. Ailənin 2-3 uşağı da vardı. Heç vaxt ağrı-acı dadmamış bu ailə həyatın pillələri ilə dərdsiz-qəmsiz irəliləyirdi. Səbirsizliklə gözlədiyimiz, hörmətlə qəbul olunduğumuz bu məclisdə bizi görmək istəyən iki azərbaycanlı xanım və onlardan birinin, gənc xanımın əri də iştirak eləyirdi. Çadra örtmüş bu xanımların biri, Qarabağın Axırıncı xanı, Mehdiqulu xanın arvadı, o biri qızı idi. Anaya 40, qızına isə 20 yaş vermək olardı. Hər ikisi milli geyimdə idi. Qəşənglikdən daha çox bahalı olması ilə seçilən nazik paltarda cazibədar görünən gənc xanımın yanında iki uşağı da vardı. Anası kimi milli geyimdə olan 3-4 yaşlı qız uşağı maraq dolu böyük qara gözlərini bizdən çəkmirdi. 5-6 yaşlı oğlan uşağı isə nənəsinin dizinə sıxılmış və sövq-i təbii ilə kiçik əlini belindən asılan xəncərin üstünə qoymuşdu. Mən mat qalmışdım. Bu, fransız qadının uşağın oynamasına icazə verə biləcəyi oyuncaq xəncər deyildi. Oğlanın belindəki əsl iti xəncər idi. Azərbaycanlı qadınlar üçün bu, birinci uşaq oyuncağı hesab olunurdu. Gənc xanımın həyat yoldaşı Xasayxan Usmiyev, ürəyə yatan, gözəl insanlarla yolda baş çəkdiyimiz Andreyeva kəndində anadan olmuşdu. 35 yaşlı Xasayxan qəddi-qamətli idi. Alışıb yanan gözlərində nəsə bir narahatlıq duyulurdu. Qapqara saqqalı onun dişlərini daha ağ göstərirdi. Başına qıvırcıq quzu dərisindən tikilmiş gözəl papaq qoymuşdu. Uzun, qara çərkəzi çuxa geyinmişdi. Çuxaya qızıl sapla vurulmuş naxışlar, yaxasında ətrafı qızıl və gümüşlə haşiyələnmiş iki patrondaş, belində saf qızıldan olan gözəl kəmər vardı. Kəmərdən fil sümüyü və qızılla işlənmiş zərif bir xəncər asılmışdı. Əynindəki şalvar İran qumaşından tikilmişdi. Dağlılar arasında dəbdə olan qumaş şalvarı dizdən aşağı sıxmışdı. Fransızca parislilərdən heç də pis danışmayan Xasayxan ləyaqətli adam idi. Mən onun mədəniyyətinə, ağlına, fransızca təmiz danışmağına heyran qalmışdım. Xanımlar əvvəlcədən nahar etmələrinə baxmayaraq məclisi tərk eləmədilər. Onlar bizim söhbətimizə diqqətlə qulaq asırdılar. Deyilənləri onlara hərdən bir Xasayxan tərcümə etsə də, nahar başlanandan qurtarana qədər Dilmancımız Piqulevskinin gözəl qızı idi.